Allah'a and olsun. O deyir, Allah'a and olsun. Alan yoxdur. Yoxsa bu studiyanı satıb kaçardım. Vallahi billahi. Alan olsaydı bu studiyanı satıb kaçardım. Könül xanım, doğrudan hamımızın ehtiyacı var. Ha, bak, başta mən, birinci sırada onu bilin ki, növbəti müalicəyə və müayinəyə ehtiyacım var artıq. Çünki gecə yatıram bunların adı. Dünən Günay mənə deyir. Bilirli, siz heç, sən deyir, bizim nəsildəki ötə camatın adını bilmirsən. Bunların adını nə yaxşı yadında saxlayırsan. Filan kəs bunu dedi, bəşmən kəs onu dedi, bəşmən kəs onu dedi. Artıq adları belə beynimin içində fırlanır. Çox yüklənmişsiniz siz. Hə? Çox yüklənmişsiniz. Çox, dəhşət. Neçə ay bundan qabaq müalicə eləmişdiniz məni? Çox, sentyabr idi. Təzə başlamışdıq, heç başlamamışdıq. Dedim ki, məni yığ, başlayın, sonra bilirəm ki, onsuz da xarab olacam, ortada xarab olacam.